İnsanlıqdan gizlədilən icadlar. Malicəsinin hələ də tapılmadığını sandığımız xəstəliklər, əlimizin yetmədiyini sandığımız texnologiya və elm sahəsindəki çalışmalar, edilən tapıntıların tək-tək aradan qaldırılması ilə hər şeyin görünlüyündən daha fərqli olduğunu düşündürür. Çarəsi olan xəstəliklərin malicəsi güc və pul arxasınca qaçan bəzi dərman şirkətləri tərəfindən əngəllənir. Və bu layihələr bir səbəblə dayandırılır. Bəs nəyin uğrunda? Təbii ki, pul, daha güclü olma hərisliyi və iqtisadi mənfəətlər. İndi sizə bəlkə də dünyanın taleyini dəyişdirə biləcək olan icadlardan bəhs edəcəyəm. Ancaq bu kəşflər, əfsuslar ki, saydığım səbəblərdən dolayı inkişaf etdirilmədi, bir şəkildə ortadan qaldırıldı və ya gizlədildi. İnsanlıqdan gizlədilən həmin icadlar. Su yanacağı hüceyrəsi. Bu icad isə su ilə işləyən avtomobillər haqqındadır. İxtiracı Sten Mayer bu kəşflərdən dərhal sonra müəmmalı şəkildə ölür. Kəşfin gizlədildiyi düşüncəsi artaraq güclənir. Onu tanıyanlar Mayerin maşına quraşdırdığı əlavə qurğudan danışırdılar. Bu qurğu adi su kranından axan su ilə lap az enerji sərf edərək avtomobili hərəkətə gətirirdi. Mayer iki dostu ilə birgə iş yeməyində qəflətən ölür. Son sözü isə bu olur. Məni zəhərlədilər. Beləliklə, su ilə işləyən avtomobillər ixtirası da burada durdurulur.